Salam kanalımın gözəl xanımları, hər vaxtınız xeyir olsun. Necəsiniz? İnşallah ki, hər biriniz yaxşısınız. Şükür Allah'a, mən də yaxşıyam. Bu gün sizinlə pomidor turşusunun reseptini paylaşmaq istəyirəm. Mən necə hazırlayiram, onu paylaşmaq istəyirəm. Ümid edirəm ki, bəyənəcəyiniz bir resept olar ən əsasən mənə dəstək olan, kanalıma abunə olan bütün xanımlarımıza öz təşəkkürümü bildirirəm. Çox sağ olun. Allah hər birinizdən razı olsun. Xanımlar, mən turşularda dəfnə yarpağı, kələviz sapı bunlardan istifadə etmirəm. Çünki onun dadı da bizim ailədə sevilmir. Amma siz istəyirsinizsə, əlbəttə ki, əlavə edə bilərsiniz. Bu gün də turşularımı 3 kiloluq balonlarda hazırladım. Bəthuşlarda istifadə etdiyim yodsuz duz. İkiünçə palona, dənəst yod, sarmsaq, iki diş. Ən əsaslı. Hansı mətbəx çubuqlarından istifadə etmirəm, yalnız yaşıl hissələrindən istifadə edirəm. Xrein yarpağı, qalqar bibəri bel pamidorları əlavə etrəm üzərinə Pilətət az istəyir. dən kənarlarına balqar bibəri qoyuram. bu şəkildə digər balonlarımı da doldururam balonlarımı doldurdum. Məndə 4 ədəd 3 kq-lıq və 2 ədəd 2 kq-lıq balon çıxdı. Mən 3 kq-lıq balon üçün 1 xörək qaşığı dolu və bir də yarım xörək qaşığı tuz əlavə edirəm. Bu tuz miqdarı 3 kq-lıq balon üçün yetərlidir. Çox ləzzətli olur. Daha sonra üzərinə qaynar su əlavə edirəm. Qapağını yüngülcə örtüb qaynamağa qoyuram. Xanımlar, 3 kiloluk balon üçün pomidorun qaynama müddəti 15 dəqiqədir. 15 dəqiqədən artıq qaynatdıqda pomidorlar çox yumuşalır və ləzzətini itir. 15 dəqiqənin tamamında balonu qazandan götürüb üzərinə 1 xörək qaşığı oksu əlavə edirəm. Xanımlar, onu da qeyd etdim ki, mənim xörək qaşıqlarım yekə iri xörək qaşıqlarından deyil. 10 qaşığı da deyilə bilər. Uqsuzu da əlavə edib balonun ağzını möhkəm bağlayırıq. Və yana əyib tərfi edirik ki, uqsuz hər tərəfə yayılsın. Və bu şəkildə digər balonları da hazırlayıram. Artıq bütün balonları 15 dəqiqə qaynatdım. Hər birinə bir xörək qaşığı xüsusi əlavə etdim. Ağızlarını bağladım, hədiyənin arasına yığıram və üzərlərini örtürəm. Sabahı kimi bu şəkildə qalır hədiyənin altında. Artıq səhər çi gündür. Balonlarımı hədiyənin altından götürdüm. Bu şəkildə çox gözəl turşularım alındı. Ümid edirəm ki, sizin də bəyənəcəyiniz resept olar bə hazırlayırsınız. Bu günlük deməndən bu qədər. Allah hər kəsin evinə bol ruzi bərəkət versin inşallah. Allahə əmanət olun. Sağ olun.